Əziz uşaqlar, mən də bugün sizin üçün qəşəng bir sualın yeni izahını çəkirəm. Deməli, bizə nə deyir sualda? Deyir ki, bərabəryanlı düzbucaqlı üçbucağın ağırlıq mərkəzindən iti bucaq təpəsinə qədər məsafəmiz 2 kök altında 10 sm. Olarsa hipotenuzunu tapın. Nə deməkdir? Yəni, bərabəryanlı deyirsə, mən yan tərəflərə 2a, hipotenuza deyəcəm 2 kök altında 2a. Deməli, ağırlıq mərkəzi nə deməkdir? Ağırlıq mərkəzi medianların kəsişmə nöqtəsidir. Median da çəkili tərəfi yarı bölürdü. Və medianların kəsişmə nöqtəsindən iti bucaq təpəsinə qədər məsafəmiz 2 kök altında 10 olarsa, digəri kök altında 10 olaraqdan bölünür. Yəni, mən burada bir dənə yeni düzbucaqlı üçbucaq aldıq. Deməli, katetləri 2a kvadratı üstəgəl a-nın kvadratı bərabərdir 3 kök altında 10-un kvadratına. İndi bunu hesablasaq 4a kvadratı plus a kvadratı bərabərdir 90. 5a kvadratı bərabərdir 90. A da bərabərdir kök altında 18. İndi bizdən hipotenuzu soruşur. Hipotenuz da 2 kök altında 2 vurulsun a idi. Və burada aparıb a-nın qiymətini yerinə yazsam, cavabım olacaq 2 kök altında 36. O da bərabərdir 2 vur 6, yəni 12.